Erməni işğalından azad edilən Hadrut qəsəbəsinin Azərbaycan üçün tarixi əhəmiyyəti var. Bunu CBC-yə müsahibəsində Azərbaycan Milli Elmlər Akademiyasının Qafqazşünaslıq İnstitutunun Qafqaz Siyasəti Şöbəsinin müdiri Elnur Kəlbizadə deyib. Qeyd edib ki, Dağlı Qarabağ bölgəsinin Xocavənd rayonuna daxil olan Hadrutda 19-cu əsrədək ermənilərin kütləvi şəkildə yaşamasına rast gəlinməyib. Bu ərazidə xristiyan albanlar məskunlaşıb, elə Hadrutun adının mənası da buranın ermənilərə heç bir aidiyyatının olmadığını təsdiqləyir. Orta Pəhləvi dilində bu sözün mənası iki çayın qovuşduğu, yəni Güney çay və Quzey çayın qovuşduğu məkan anlamında həddi rud şəklində gedir. 19-cu əsrdə biz görürük ki, bu ərazi bir müddət Ağoğlan şəklində tarixi mənbələrdə əksini tapıb və erməni dilində də məlumdur ki, nə bu sözün birinci topomorfan formantı, yəni ağa sözü, nə oğlan sözü bu erməni dilinə heç bir aidiyyatı yoxdur. Bunlar sırf türk sözlərdir. Hadrut Qozlu çayın dərəsində Arqu dağının ətəyində yerləşir. 1939-cu ildə də ərazinin adı Dizak olub. Sonralar Hadrut adlandırılıb. Dizak iki cür izah olunur. Birincisi qala, qorunan yer mənasında, yenə də bu Orta Pəhləvi dilində, eyni zamanda bir çox türk dillərində bugünə qədər Dizak, Dizə şəklində qalmışdır və bu izah olunur. İkinci mənası isə saklara məxsus olan kənd, yaşayış məntəqəsi mənasında da bu toponimi izah edənlər var ki, sak tayfalarının da məhz türk tayfaları olması ilə bağlı artıq tarixşünaslıqda bir fikir mövcuddur. 19-cu əsrdə məlumdur ki, Azərbaycan əraziləri işğal edildikdən sonra Hadrut ərazisində ermənilərin gələrək məskunlaşması müşahidə olunmuşdur və tədricən xüsusən 1836-cı ildə Alban Xristiyan kilsəsinin erməni Qriqoryan kilsəsinə birləşdirilməsindən sonra isə burada erməni din xadimləri müxtəlif vasitələrlə burada yaşayan xristiyan albanları da erməniləşdirməyə çalışmışlar. Hadrut Ermənistə silahlı qüvvələri 1992-ci il oktyabrın 2-sində işğal edib. Bu il oktyabrın 9-unda isə Azərbaycan ordusunun həyata keçirdiyi uğurlu əks-hücum əməliyyatları nəticəsində Hadrut qəsəbəsi və 8 kəndi işğaldan azad edilib. Artıq Hadrutun mərkəzində Azərbaycan bayrağı dalğalanır. Hərbi ekspert, ehtiyatda olan polkovnik leytenant Elxan Şıxəliyev deyir ki, Hadrut hərbi cəhətdən də mühim strateji əhəmiyyətə malikdir. Hadrut istiqamətində çəpahatı rejimin 1-ci Ümqoşun ordusunun 18-ci motorlu diviziyasının bölmələrinin qərargahı yerləşən bir ərazidir. Bu hərbi baxımdan Hadrut bölgəsinin yaşayış məntəqəsinin özündə düşmənin bütün ehtiyatlarının cəmləşdiyi bir rayon idi. Bundan da əlavə düşmənin əsas möhkəmləndirilmiş rayonu sayılır. İdarə etmə məntəqəsi orada yerləşir 18-ci motorlu diviziyanın. Bundan əlavə o taktiki yüksəkliklərdə bunların mühəndis istehkam baxımından möhkəmləndirilmiş çox böyük hərbi infrastrukturu, bunkerlər mövcuddur ki, o bunkerlərdən hərbi texnika, artilleriya vasitələri rahatlıqla o bunkerlərdə gizlədilə bilir. Belə deyək, bizim artilleriya zərbələrinin, hava hücumu vasitələrinin zərbələrindən çox rahatlıqla texnikalarının və şəxsi heyətinin qoruya biləcəyi bir ərazilər. Hərbi ekspert deyir ki, Hadrutda ermənilərin strateji taktiki yüksəkliklər mövcud olub. Buradan da düşmən bizim müdafiə olunan bölmələrimizi 10-15 kilometr dərinliyə qədər müşahidə edə bilirdi. Bu da hərbi baxımdan qarşı tərəf üçün çox vacibdir. Məhz buna görə də ermənilər bütün güc və vasitələrini Hadruta cəlb edərək oranı qorumağa çalışırdı. Lakin Azərbaycan silahlı qüvvələrinin həyata keçirdiyi uğurlu əks-hücum əməliyyatları nəticəsində düşmən buna nail ola bilmədi. Gələcəkdə bu düşmən əgər humanitar atəş etərək rəyət eləməsə, hərbi əməliyyatlar davam eləsə, Hadrutun bizdə olması əksən hücum əməliyyatı keçirilən bölmələrin üstün növbəti mərhələlərdə uğurlu bir zəmin yaratmış olacaq. Xüsusən də biz nəzər alsaq ki, bu bölgədə düşmən əsasən Cəbrail, Füzuli, Ağdam təminat yolunu, sonra Xankəndi, Laçın, Cəbrail, Füzuli hərbi təminat yolunu nəzarətdə saxlayırdı. Bu səbəbdən bu bölgənin bizim bölmələrinin nəzarəti altında olması çox gözəl uğurlu hərbi əməliyyatlarının keçirilməsinə zəmin yaradacağını düşünürəm. Ekspertlər Hadrutu Azərbaycan ordusunun Şuşa istiqamətinə açılan qapısı adlandırır. Nailə Həsənova, İlvia Sabirqızı, CBC.